ənənə boğçası olaraq gəzə-gəzə Barcelona'ya gəldik, çıxdıq. Bugün bizə toy göstərəcəyik. Görəsən Barcelona'da hansı toy adət və ənənələr var? Bizə dedilər ki, burada daha çox dəniz məhsullarına da üstünlük verirlər. Məhz bu kilisədə, Santa Maria del Mar kilisəsində kəbinləri kəsiləcək. Bu atroksiyon 3 saniyə ərzində eniş edir. Memarlar bu tikintini dünyanın 8-ci möcüzəsi belə adlandırırlar.